Salamlar hər birinizə. Bu günləri sizlərə 11-lər üçün ədəd silsilə mövzusundan buraxılışa aid belə bir sualımız var. Bilirik ki, ədəd silsilə mövzusu buraxılışın ən çox düşən mövzularından biridir. Gəlin suala baxaq. Bizə deyilir ki, A4, A5, A6-nın cəmi 27-dir. A5-i tapın. Ardıcılıqla yazsaq A4, A5, A6. Baxın, indeksləri cəmi nə qədər eləyir? 10 eləyir də. Yəni, biz bu 5-i 2-yə vursuq, 2A5 bərabər olur A4 plus A6-ya. Və yaxud da belə desək, ortada duran hədd sağında solunda olanların cəmini yazdı, yəni ədəd ortasıdır. Həmin bu A4 plus A6-nın yerinə yazsaq ki, 2A5 üstə yensin A5 bərabərdir 27-yə. Olur 3 dənə A5 bərabərdir 27. Buradan alırıq ki, A5 bərabərdir 9-a. Doğru cavabımız olur B variantı.